özel akustik, gənc istedadı qonaq edir. Aya baxıram aya, baxıram ulduzlara, gözləyirəm yolunu, yolunu. Fərid Mərd. Aklım buz gibi yanına koştu, ellerim ellerine kaçtı. Bu ziyaret amacını aştı, kaderim yolundan şaştı. Sevdiğiniz mahnılar akustik versiyada. Öyle günler oldu ki senle konuşmasan olmaz ki. Son zamanlar yaptıklarıma bakman olursun. Aylar geçse de yıllar. Kazım Sübhan ile özel akustik. Verilişin xüsusi sponsoru Çipsim Çipsleri. Verilişin sponsoru Depovit D3 vitamini. Özel akustik. Özel akustikdən salam olsun hər kəsə, hörmətli tamaşaçılar. Bir daha axşamınız xeyir olsun. Gözəl bir həftə sonu arzulayıram sizə. Və əminəm ki, bu belə olacaq. Çünki bugün çox istedadlı bir gənc qonağım var. Və ümumilikdə götürsək, bugünkü ekranlarda gördüyünüz musiqiçilər hər biri çox istedadlı qonaqlardır. Və artıq verilişin necə olacağını indidən ayırt etmək olar. Bir neçə müddətdir ki, mənim diqqətimi bir gənc oğlan çəkdi. Öz səsi ilə, öz dinamikası ilə və bir də bizim keçmiş 90-cı illərin mahnılarına yeni nəfəs verməsi ilə. Və düşündüm ki, özəl akustikdə onun mütləq bir konsertini təşkil eləmək zamanıdır. Fərid Mərddən söhbət gedir, əziz və hörmətli tamaşaçılar. Qarşılayın, özəl akustikdə yaxın bir saat ərzində evinizin qonağı bu gənc istedad olacaq. Fərid Mərd və onun musiqiçi dostları ilə möhtəşəm həftə sonuna başlayırıq. Axşamınız xeyir olsun. Öyle günler oldu ki senle konuşmasan olmaz ki. Resimleri bir yana atmak hiç olmaz ki. Seni unuturmaz ki. Öyle günler oldu ki senle konuşmasan olmaz ki. Resimleri bir yana atmak hiç olmaz ki. Seni unuturmaz ki. Bu yüzden her gece ben, her gece üzülmüşüm. O yüzden her gece bu aşk diline düşmüşüm. Bu yüzden her gece ben, her gece üzülmüşüm. O yüzden her gece bu aşk diline düşmüşüm. Söyle sevgili hadi söyle, hiç mi mutlu olmadık? Martıları sayarken hiç mi hayal kurmadık? Denizlere bakarken. Söyle sevgili hadi söyle, hiç mi mutlu olmadık? Martıları sayarken hiç mi hayal kurmadık? Denizlere bakarken. Bu yüzden her gece ben, her gece üzülmüşüm. O yüzden her gece bu aşkı derine düşmüşüm. Bu yüzden her gece ben, her gece üzülmüşüm. O yüzden her gece bu aşkı derine düşmüşüm. Her gece ben, her gece üzülmüşüm. O yüzden her gece bu aşk diline düşmüşüm. Bu yüzden her gece ben, her gece üzülmüşüm. O yüzden her gece bu aşk diline düşmüşüm. Möhtəşəm bir başlanğıc. Drive, tempo yerindəydi Fərid Mərd. Xoş gəlmişsən sən. Xoş gördük, təşəkkür edirəm. Adın və soyadın o qədər bir-birinə yaraşır və səhnəyə çox yaraşır. Mən ümumiyyətlə sənət adamının, müğənninin adının da onun sənətinə, populyarlığına təsir etdiyini düşünürəm. Yəni tam bir səhnə adı Fərid Mərd.
Hoş gelmişsin. Hoş gördük. Teşekkür ederim davetiniz için. Çok sağ olun. Böyle bir güzel layihada iştirak etmek benim için büyük bir zevkti. Teşekkürler davetiniz için. Zaman değişir, iller geçir, yeni nesil yetişir her bir sahede, her bir sahede. Bizim profimiz musiki olduğu için bugün yeni gençler peyda olmaqdadır. Yeni gənclərlə tanış oluruq. Düzdür, istedadları da var, musiqiyə hobbi kimi yanaşanlar da var. Sadəcə məşhur olmaq üçün bu sahəyə gələnlər də var. Pul qazanmaq üçün sadəcə gələnlər də var. Onlar bəziləri bizim musiqimizi körürlər. Çox təəssüflər olsun. Amma içlərində sənin kimi həqiqətən də musiqini çox sevən və bu sənin simandan görünür. Var belə gənclərimiz və bugün səni qonaq dəvət etdik ki, bu tamaşaçılar da Azərbaycanın yeni gənclərini, yeni istedadlı gənclərini görmüş olsunlar. Fərq tək deyilsən, burada peşəkar musiqiçilər var, mən bir çoxunu tanıyıram, amma sən də bir də təqdim et. İstərdim ki, musiqiçi dostlarımla çoxdan, əslində mən Türkiyə köçməkdən öncə də çalışdığım dostlarım da hamısı Anar bəy, Emil, Elvin, Vəfadar və bizim həm back vokal, həm bas gitaristimiz Kamil və orkestrimizin tək xanım üzvü olan Zeynəb xanım. Allah yaxşı, hamınız xoş gəlmişsiniz. Mən əminəm ki, biz bərabər çox gözəl bir zaman keçirəcəyik. İnşallah. Musiqi dolu və əlbəttə ki, yaxşı mahnılarla zəngin. Türkiyəyə köçməmişdən öncə söylədin, Türkiyədə yaşayırsan. Əslində, artıq demək olar ki, bu ildən etibarən daha çox bura köçmüş sayılır, amma ancaq 2013-cü ildə mən tamamilə Türkiyəyə köçdüm. Niyə Fərid? Belə deyək, oradan yaxşı təklif gəldiyinə görə köçdüm. Həm də ki, burada o sizin dediyiniz nüanslar zamanında... Səni də sıxdı. Sıxdı, üzdü. O zaman yaş etibarilə daha həssas idim. İndi artıq həyat yaş elə gətirir ki, insan daha dözümlü olur. Ancaq o zaman təklif də sanki tali qismət məni ora çağırdı və mən də geriyə baxmadan getdim. Sən sadəcə olaraq işinlə məşğul ol. Digər hər şeyi boş ver, çalış, çünki bir gün əmin ol ki, təkcə sən yox, kim ki işləyir, kim ki çalışır, bir gün əməyinin bəhrəsini mütləq görəcək. Yəni, belə xırda nüanslar səni ruhdan salmasın. Bizdə Azərbaycanda gənclərə, istedadlara qiymət verən çox az da olsa media qurumlar var və onlardan biri də bizik. Odur ki, öz üzərində çalış. Mən və bizim özəl media komandası sən kimi istedadlı gənclərə hər zaman dəstək olmağa hazır. Gəl adını çəkdiyin musiqiçilərlə bərabər növbəti canlı ifanı təqdim et bizə. Çünki bilirəm ki, əməli başlı məşq eləmişsiniz. Bəli, doğrudur. Nə mahnı olacaq? Polat Bülbüloğlunun mahnısını istəyərdim, səsləndirəyim. Gəl ey səhər. Bəli, artıq gecə saatlarıdır. Səhərin gəlməsini gözləyənlər var. Bəlkə sabah çox önəmli bir gündür sizin üçün, çox həyəcanlı və sevincli gündür. Sizin üçün bizim dəyərli sənətkarımız Polat Bülbüloğlunun repertuarından Gəl ey səhər, bugünkü qonağımız Fərid Mərdin ifasında. Gözlər kimi hər tərəf qara, bu yollar səni aparır hara. Yenə bu səhər günəş nur yerə ələr, bir təzə nağıl başlar dünyam. Oya ne günəş oyan, al əlvan boyan, yoxsa bu dəniz uçar, bir zülmət gecə dəniz qaçar. Gəl ey səhər, gəl ey səhər. Dəli küllər bu gülü apar. O ötən ömrüm
səhər Güneş nur yerə ələr Bir təzə nağıl Başlar dünyam oyan ey güneş oyan Al əlvan boya Yoxsa bu dəniz uçar Bir zülmət gecə dəniz qaçar Gəlik səhər Gəlik səhər Gəlik səhər Gəlik səhər Gəlik səhər Gəlik səhər Təşəkkür edirəm. Gəl ey səhər bizim gözəl klassik musiqilərimizdən biriydi. Dinləmiş oldunuz. Hörmətli tamaşaçılar, axşamınız bir daha xeyir olsun. Mənim təşəkkürlərim var bu anda. Bizim qonaqlarımız, musiqiçilərimiz, hər biri öz yerində. Əlbəttə, əsas budur. Amma verilişimizə gözəllik qatan digər bir məqam isə bizim pavilyonumuzdur. Bizim bu işıqlı pavilyonumuzdur və məhz bu gözəl görüntüyə görə mən Azərbaycanın nömrə bir məkanı olan Nialitə təşəkkür edirəm. Başda Yaşar dayı olmaqla bütün Nialit komandası çox sağ olun bizə çəkilişdə göstərdiyiniz köməyə görə. Fərid, Bəli. Biz davam edək. Həm söhbətimizə, həm də canlı musiqilərimizə. Kulisdə tanış oldum biraz repertuarla və mən bir daha tamaşaçılarımıza söyləyim ki, kanalı çevirmeyin çünki çox yaxşı mahnılar hələ qarşıdadır. Fərid, neçə yaşın var? Biraz göstərdiyimdən yaşım çoxdur, 33 yaşım var. Nə danışırsan? Aman Allahım, mən bildim sənin 18 yaşın var. Təşəkkürlər. 18-20 yaşın var. Amma artıq belə deyim də tam zamanıdır parlamağın, tam zamanıdır. Çünki əvvəllər deyirdilər mənə biraz o çatmırdı mənə və hər dəsa biraz belə inanmırdım. Amma indi əminəm ki, tam əminəm söyləyəm ki, səhnə cavanları sevir, səhnə gəncləri sevir və ona görə də o enerji məhz bu yaşlarda olur. Bu enerjindən istifadə etməlisən. Buyur, növbəti mahnını təqdim et. Növbəti mahnı istəyərdim. Yenə 90-cı illərdən, bu dəfə Türk estradasından sonuna qədər. Çox lirik bir mahnı seçmişsən. Çox həzin, ayrılanların mahnısı. İç dünyamın səsi deyəkin ki. Dinləyək. Sonuna qədər gəldim aşkım Kavuşamadım ben sana Yetişemedim ben sana Anlatamadım derdimi Ağla gönlüm ağla Bekledim inan seni her gün Dayanamadım sevgisiz Yaşayamadım ben sensiz Anlatamadım derdimi Ağla gönlüm ağla Yazık ettin yazık Kendinden çok bana Gücüm kalmadı artık Her yokluğuna Aylar geçse de yıllar Geçse de bir ömür Böyle sürse de Ben seni unutamam Aylar geçse de yıllar Geçse de bir ömür Böyle bitse de Ben seni unutamam Kavuşamadım ben sana Yetişemedim ben sana Anlatamadım derdimi Ağla gönlüm ağla Bekledim inan seni her gün Dayanamadım sevgisiz Yaşayamadım ben sensiz Anlatamadım derdimi ağla
ağla gönlüm ağla. Yazık ettin yazık kendinden çok bana. Gücüm kalmadı artık her yokluğuna. Aylar geçse de yıllar, geçse de bir ömür, böyle sürse de ben seni unutamam. Aylar geçse de yıllar, geçse de bir ömür, böyle bitse de ben seni unutamam. Yazık ettin yazık kendinden çok bana. Gücüm kalmadı artık her yokluğuna. Aylar geçse de yıllar, geçse de bir ömür, böyle sürse de ben seni unutamam. Aylar geçse de böyle bitse de ben seni unutamam. Sonuna kadar geldim aşkım. Verişin hele sonuna kadar gel çıkmamışı Ferit. Biz birazdan sizin bu canlı musikilerinizi dinlemeye devam edecek. Aziz ve hörmətli tamaşaçılar, siz ARB'ye bakırsınız. Özel akustik efirdədir. Mən size verilişimizin dadlı, ləzzətli, xüsusi sponsorundan danışmaq istəyirəm. Söhbət Chipsim Chips-lərindən gedir. Chipsim Chips-ləri tam təbii kartofdan hazırlanır. Bunu əminliklə sizə söyləyə bilərəm. Qarşımda müxtəlif tamlı, müxtəlif dadlı chipslər var. Tomat dadında klassik sadə chipslər, paprika dadında pendilli və bir də chips də sevənlər. Chipsim Chips-lərinə yeni dadlar əlavə olunub. Şüyüt dadında, xama və soğan dadında. Əgər siz də chipsləri sevirsinizsə, əsl Azərbaycan məhsulu olan və tam təbii xamaldan hazırlanmış Chipsim Chips-lərini şəhərin bütün mağazalarından soruşa bilərsiniz. Chipslərlə, özellikle xüsusilə Chipsim Chips-lərlə özəl akustik izləmək bir başqa həzdir. Gəlin indi qısa reklamlara bağlanaq. Reklamlardan sonra özəl akustik Fərid Mərdlə davam edəcək. Verilişin xüsusi sponsoru Chipsim Chips-ləri. Verilişin sponsoru Depovit D3 vitamini. Özel akustik. Hörmətli tamaşaçılar, özel akustik reklamlardan sonra devam edir. Bir daha akşamımız xeyir olsun. Fərid Mərd çok genç, çok istedadlı bir qonağım var. Gənc deyərkən həm yaşını nəzərdə tuturam, həm sənət baxımından gənc demək olar mı sənə? Əslində baxdığınız zaman 2010-cu ildən fəaliyyətdəyəm. Hətta o zamanlar radioda ilk mahnım çıxanda hansı mahnıydı? Ritmini tutdum deyə bir mahnıydı. Siz o qədər tərifləyirdiniz ki o mahnını ki, gənclər belə mahnılar, belə mahnılar yazdırın, nəyə görə belə mahnılarımız olsun. Mən çox sevinirdim. Həm mahnının səsləndiyi sırada sizin belişi dinləyirdim. Yəni o vaxtdan saysaq artıq 12 ildi. Bilməm nə dərəcədə gənc, nə dərəcədə yeni saymaq olur. Sentyabrın 5-i Azərbaycanda radio məkanında yeni mövsüm başlayır. Bu mövsüm mən səni tərifləyəcəm və tərifləməyəcəm. Mən dedirəm, inşallah tərifləyərsiniz. İnşallah, gözləyirik səndən yeni mahnılar. Fərid Mərd və onun musiqiçi dostları ilə bərabər möhtəşəm bir gecə yaşayırıq və ona görə də o möhtəşəmliyi yenə də canlı ifalarla davam etdirmək istəyirik. Buyurun Fərid, sırada nə var? Sırada istərdim öz bəstəmi ifa edeyim. Bu mahnı mənim Bakıya çox darıxdığım vaxtı bəstələdiyim bir mahnıdır. Bir balaca fərqli janrdadır. İstərdim ki, onu musiqiçi dostlarımızla bərabər ifa edək. Bakı adlanır elə, deyil mi? Bəli. Çox yaxşı, dinləyək. Hər fəsil gözəldir, Bakı isə yay sevir. Axşam giləvarları ruhuma əsir. Salxım sərxoş, söyüd kədərlidir.
Geceler ışıkların nece de renklidir. Esmer saçlım dert ortağım bakım, sirdaşım yoldaşım şıltak bakım. Küçelerin gecelerin eşk şahidim. Ben sevmeyi de senden öğrendim Bakım. Sen de benim kimi yorulmuşsan mı Bakım? Sen de benim kimi vurulmuşsan mı? Esmer saçlım dert ortağım Bakım, sirdaşım yoldaşım şıltak Bakım. Küçelerin gecelerin eşk şahidi. Ben sevmeyi de senden öğrendim Bakım. Sen de benim kimi yorulmuşsan mı Bakım? Sen de benim kimi vurulmuşsan mı? Gözəl şəhərimizə fərqli yanaşma musiqi ilə, çünki adətən bu tip mahnılar və Bakıya, Azərbaycanda həsr olunan mahnılar 6-8 ritmində yazılır. Amma sən tam başqa bir, dediyim kimi, yanaşma ilə yanaşdın bizim gözəl şəhərimizə Bakının gecəsindən. Bir daha hamıya salam olsun, hörmətli tamaşaçılar, siz özəl akustika baxırsınız. Fərid Mərd, bir daha xoş gəlmişsən. Mərd sənin soyadındır, yoxsa qısaldılmış səhnə adı kimi götürə bilərik. Nədir soyadın? Məmmədov. Fərid Məmmədov. Bəli. Mərd kimdir? Mərd mənəm. Mərd oğlan. Bəli, özümlə çox uyğun gördüyüm bir söz olaraq götürdüm. Həm də soy ismi baş hərfi ilə uyduğuna görə götürdüm belə bir səhnə adı olaraq. Fərdim adam ki, sən Türkiyədə yaşamışsan, oranın musiqi camiasına bələdsən, özündə bəyat söylədin, istər Bostancı mərkəzi olsun, istər Harbi Açıq Hava konserti olsun, yəni oranın bu sektoruna bələdsən və bugün Azərbaycanda da fəaliyyət göstərirsən, burada bələdsən. Sualım çıxdı müqayisə ilə bağlı. Türkiyədə müğənni çoxdur, ifaçı həddindən artıq çoxdur və bu baxımdan bizim azərbaycanlılar bəzən Türkiyədə məhz bu baxımdan populyar olmağa çətini çəkinlər. Orada hər cür ifaçı var, yəni arabeskin öz ifaçıları var, popun, cazın, rockun, xüsusilə rock Türkiyədə bugün çox dəbdədir, popla rockun qarşı olan. Amma Azərbaycanda sanki daha asandır populyar olmaq onlarla müqayisədə. Sən nə düşünürsən? Qatılan fikrinizə, çünki rəqabət çoxdur və adil olmayan rəqabət deyirlər, o da çoxdur. Bəli, çoxdur. Ona görə çətindir, ancaq bizim müğənnilərin orada gedib bir şeylər etmə səbəblərinin və uğursuz olmalarının səbəbi əslində nə onların sənətidir? Yanaşma tərzi və oradakı janrın, oradakı gündəm, soundun çox fərqli olması və tələblə, təklif
uymur birbirine. Ona göre benimle de əlaqə saxlayıb, benden de yardım isteyenler olub. Ancak ki, ben evvelde de onlara deyirdim ki, yani bu mahnılardan olmayacak. Çünkü ben birbaşa məşhur şirketlerle beraber çalışmışam. Ona göre ben burada bir balaca anlaşılmazlık olduğunu zannedirəm. Və sound baxımından, məsəl üçün, bəzi ifaçılar var ki, Türkiye'de fəaliyyət göstermir. Sadece olarak mahnıların aranjmanı, bilmirəm, klarneti, gitaranı və yaxud da ki, son mahnının master variantını, səs uzlaşmasını, hamısını göndərir Türkiye'ye. Ama mən düşünürəm ki, Azərbaycanda yaxşı qulağı olan aranjmançılar var, bizdə çox yaxşı klarnet ifaçıları var, məsəl üçün, bu cavana olan, deyək ki, çox yaxşı gitara ifa edənlər var. Niyə məhz oraya göndərirlər mahnılarını, əksər ifaçılar. Oradakı səslənmə başqadır. Bilmirəm, bu insana məxsus bir xüsusiyyətdir. Əli çatmadığı şirin görünür ona. Bəlkə səbəb odur, bilmirəm. Sən nə səbəb görürsən burada? Eynən dediyiniz kimi düşünürəm. Çox istedadlı musiqiçilər var, tom masterlər var. Ancaq ki, bir balaca, bilirsiniz, Türkiyədə reklamlardır, magazinlərdir, o qədər çox keyfiyyətli bunlara yanaşırlar ki, ortaya çıxan iş də çox gözəl görünür. Hər halda, əlbəttə ki, Türkiyə musiqisi və show biznes aləmi onlarda daha inkişaf edib, bunu etiraf etmək lazımdır. İstər sound baxımından, istər görüntü baxımından, klip baxımından, istər PR yolu. Məsəl üçün, bizdə Azərbaycanda 9 radio var. Cəmi 9 radio var. Amma Türkiyədə 300-dən çox radio var. Sən təsəvvür elə, hər janra uyğun radiolar var. Arabeskin öz radiosu var, cazın öz radiosu var, Türk sənət musiqisinin öz radiosu var. Bizdə isə çeşid çox azdır. Yəni seçim çox azdır. Bu da bir səbəbdir deyə düşünürəm. Fərid növbəti mahnını eşidək. O qədər gözəl repertuar hazırlamışsan ki, daha çox canlı musiqi eşitmək istəyirik. Həm də biraz da söhbət edərək səni daha yaxından tanımış oluram. Həm də tamaşaçılar əlbəttə ki. Sırada nə oxuyacaqsan? Sıradakı mahnı Ellerimdə Çiçəklər. Çox məşhur bir mahnıdır. Kənan Doğulu, İlhan Şeşən, hətta Azərbaycanda Aygün Kazımova, Faiq Ağayev və başqaları da, Brilliant Dadaşova, başqaları da bu mahnını oxuyublar. Əziz tamaşaçılarımız, son zamanlar yaptıqlarıma bakma nə olursun, benim aklım başımda deyil. Tərif Mərdin ifasında. Yaptıklarıma bakma ne olursun, benim aklım başımda değil. Sana söylediklerimi kafana takma ne olursun, onlar hep hesaba gelir şeyler değil. Son zamanlar yaptıklarıma bakma ne olursun, benim aklım başımda değil. Sana söyledik lerimi kafana takma ne olursun, onlar hep hesaba gelir şeyler değil. Seni sevmiyorum dedim, yalandı. İstemiyorum artık palavra. Ellerimde çiçekler, kapında sırılsıklam. Görürsen bir gün şaşırma. Beni böyle derbeder, beni böyle ortalarda bırakma. Ellerimde çiçekler, kapında sırılsıklam. Görürsen bir gün şaşırma. Beni böyle çaresiz, beni böyle derbeder, beni böyle ortalarda. Zamanlar yaptıklarıma bakma ne olursun, benim aklım başımda değil. Sana söylediklerimi kafana takma ne olursun, onlar hep hesaba yatan şeylerdir. Son zamanlar yaptıklarıma bakma ne olursun, benim aklım başımda değil. Sana
kafana takman olsun. Onlar ipe sapa gelir şeyler değil. Seni sevmiyorum dedim, yalandı. İstemiyorum artık palavra. Ellerimde çiçekler, kapında sırılsıklam. Görürsen bir gün şaşırma. Beni böyle çaresiz, beni böyle derbeder, beni böyle ortalarda bırakma. Ellerimde çiçekler, kapında sırılsıklam. Görürsen bir gün şaşırma. Beni böyle çaresiz, beni böyle derbeder, beni böyle ortalarda bırakma. Teşekkür ederim, minnettarım, güzel ifa için, güzel mahnı için. Ferit, aziz ve hörmətli tamaşaçılar, özel akustik devam edir. Mən verilişimizin bir daha xüsusi sponsorundan danışmaq istəyirəm. Söhbət dadlı, ləzzətli, tam təbii kartofdan hazırlanmış və ən çox alınan, ən çox soruşulan mağazalardan Chipsim Chips'lərindən söhbət gedir. Chipsim Chips'ləri dediğim kimi tam təbii kartofdan hazırlanır. Ona görə də əziz valideynlər, uşaqların çox sevdiyi chipsləri onlardan ayırmayın. Onlara rahatlıqla bu chipslərdən dadmağa icazə verin. Chipsləri müxtəlif dadları ilə zəngindir. Paprika dadında, klasik sadə chipslər, tomat dadında, pendilli və bir də Chipsim chipslərinə yeni şüyüd, soğan və xamalı dadlı chipslər də daxil oldu və mən əziz qonağıma Fərid Mərdə də Chipsimdən hədiyyələr təqdim etmək istəyirəm. Buyur, bunu bizdən və Chipsim chipslərindən əvvəldəki qəbul etmiş olsun. Doğma Azərbaycanımızın tarlalarından süfrənizə birbaşa gələn Chipsim chipslərini şəhərin bütün mağazalarından soruşa bilərsiniz. Çünki o ən çox soruşulan və ən çox alınan chipslərdir. Nuş olsun. Hörmətli tamaşaçılar, verilişimizin sponsoru isə sağlamlığımız üçün çox önəmli olan Depavit D3 vitaminidir. İnsan orqanizmində D vitamini yetərincə olmalıdır. Olmalıdır ki, xəstələnərkən xəstəliyi zəif, rahat keçirəsiniz. Yox, əgər orqanizminizdə D vitamini kifayət qədər deyilsə, onda biraz xəstəliyi ağır keçirəcəksiniz. Baxın, elə insanlar var ki, adi bir qripi çox çətin keçirirlər. Böyük ehtimalla onun orqanizmində D vitamini çatışmamazlığı var. Çünki D vitamini dediyim kimi çox önəmlidir insan orqanizmi üçün. Gün ərzindəki xroniki yorğunluğumuzdan tutmur saçların tökülməsinə qədər. D vitamini qoy həmişə həyatınızda günəş olsun. Fərid, elə sənin də və mən sənə D vitaminini təqdim edirəm. D vitaminini Depavit D3-dən əldə et. Üzü soyuqlara doğru gedirik. O yüzden de mütləq qəbul et. Bu da sənindir. Təşəkkür edirəm. Çox sağ olun. Aya baxıram aya, baxıram ulduzlara, gözləyirəm yolunu, yolunu. Vurmuşam mən sənə, o qara gözlərinə, o şirin sözlərinə. Hicrana, aya baxıram aya, baxıram ulduzlara, gözləyirəm yolunu, yolunu. Aya baxıram aya, baxıram ulduzlara, gözləyirəm yolunu, yolunu. Sevinç günlerim ya da ey gülüm. Aylar ötse de bile, iller ötse de yine, sevirem seni inan sevgili. Aya bakıram aya, bakıram ulduzlara, gözeyrem yolunu, yolunu. Aya bakıram aya, bakıram ulduzlara, gözeyrem yolunu, yolunu. Aya bakıram aya. Bəli, tam aya baxılmalı bir saatdir.
Çox sağ olun hər şeyə görə. Gözəl musiqiçilər üçün, yaxşı mahnılar üçün, repertuar üçün əlbəttə. Zaman ayırdığınız üçün. Çox sağ olun Fərid, minnətdaram. Bir sözünüz tamaşaçılara bu proqram üçün son sözünüz varsa buyura bilərsiniz. Əvvəlcə mən həm öz adımdan, həm musiqiçilər adından sizə və bütün komandaya təşəkkür edirəm. Belə keyfiyyətli, səviyyəli, maraqlı layihələr olduqca biz də ümid edirik ki, yaxşı şeylər də var. Bayaq danışdığımız neqativ nüanslardan əlavə olaraq bir daha dərin minnətdarlığımı bildirirəm dəvət üçün. Çox sağ olun. Siz sağ olun Fərid, uğurlar arzulayıram. Əziz hörmətli tamaşaçılarımız, bugünlük bu qədər, bu həftəlik bu qədər. Mən düşünürəm ki, bu həftə sonu bizimlə əgər keçirdinizsə, maraqlı zaman keçirmiş oldunuz. Hamınıza uğurlar. Verilişimizin son dəqiqələrində bizə qoşuldunuzsa, anons edirəm ki, sabah Özəl Medianın YouTube səhifəsində verilişimiz yüksək 4K keyfiyyətdə olacaq. Hamınızı diqqətinizə görə minnətdaram. Gecəniz xeyirə qalsın. Hangi rüzgar attı seni? Niye döndün ki geri? Kimseler seni sevmedi mi? Umduğun gibi deli deli. Küllenip giderken acılar, kendi kendime yaşamaya. Donmuş bir gözyaşı gibi akmayan şu yaşantıma. Alışıyordum, öğreniyordum, savaşıyordum, kusura bakma, başarıyordum. Aklım buz gibi yanına koştu, ellerim ellerine kaçtı. Bu ziyaret amacını aştı, kaderim yolundan şaştı. Yüreğim bana karşı çıktı, karışmam bu işi beni aştı. Olan oldu, ateşini yaktı, yine aklım çok karıştı. Verilişin xüsusi sponsoru Chipsim Chipsləri. Verilişin sponsoru Depovit D3 vitamini. Özəl akustik.